Milli Məclisdə Azərbaycan Parlamentinin 100 illiyinə həsr olunmuş Azərbaycan Parlamentarizmi tarixi kitabının təqdimatı keçirildi. İki cilddən ibarət bu əsərdə qədim dövrlərdən indiyədək Azərbaycan xalqının keçdiyi yola nəzər salınır. Kitabda xalq cümhuriyyətinin yaranması, onun yaranmasını vacib edən səbəblər, cümhuriyyət dövrü, ondan sonraki sovet hakimiyyəti dönəmi də araşdırılır və bu dövrdə qərarların qəbul edilməsi ənənəsi öyrənilir. 1991-ci ildə müstəqilliyin bərpasından sonra Azərbaycan parlamentinin keçdiyi yol ayrı-ayrı tədqiqat obyekti oldu. Müəlliflər olaraq məqsədimiz qərarların Azərbaycanda tarixən qərarların qəbul edilməsi ənənəsini öyrənmək, parlamentin dövlət idarəçiliyi sistemində tutduğu yeri, oynadığı rolu dəyərləndirmək, eləcə də bugünə qədər olan bu sahədəki elmi nəzəri tədqiqatları, bu sahədəki mövqələri nəzərə özündə əks etdirən ümumiləşmiş bir tədqiqat əsəri ortaya qoymaq. Azərbaycan Parlamentarizmi tarixi kitabı il yarım ərsəyə gəlib. Əsər üzərində 3 müəllif, vitse-spiker Bahar Muradova, millət vəkili Musa Qasımlı və tarixçi alim Vasif Qafarov işləyib. Zəngin mənbə və ədəbiyyatlardan geniş istifadə edilməklə hazırlanmış əsərin elmi məsləhətçisi və redaktoru Milli Məclisin sədri Oqtay Əsədovdur. Çıxış edənlər kitabın gələcək elmi tarixi tədqiqatlar üçün gözəl mənbə rolunu oynayacağından əmin olduqlarını bildirdilər. Bu kitab ayrı-ayrı fərdlər, ayrı-ayrı deputatlar haqqında kitab deyildir. Bu kitabdan çıxış eləyərək kim bu kitabı zənginləşdirmək istəyirsə, özü haqqında yüzlərlə kitab yaza bilər. Çünki bizim minlərlə parlamentimizin üzvləri olub. Sovet dövründə, ondan əvvəl Cumhuriyyət dövründə və sonra da. Bu kitabın əsas ideyası budur. Milləti nə məsələ düşündürüb, parlament ona necə reaksiya verib. Bu kitab yazılıb yalnız mənbələrin əsasında, arxiv mənbələrinə birinci dəfə bizim əlimizdəyib. Kitabın birinci cildində qədim və orta əsrlər Azərbaycan dövlətlərində qərarların qəbul edilməsi ənənəsi öyrənilib. Azərbaycanın şimalını Çar Rusiyasını işğal etməsindən sonra burada yaranmış durum araşdırılıb. İkinci cild isə 1991-2018-ci illəri əhatə edir. Əsər siyasətçilər, tələbələr, alimlər və Azərbaycan parlamentinin tarixi ilə maraqlanan şəxslər üçün nəzərdə tutulub. Fərəz Sabirqızı, Cavid Qədirov, CBC.